2 3 1 2 3. Axşamınız xeyir olsun MC Bas müəllim, MC Bas müəllim. Bu günləri ona görə oradan çıxmaq istəmirəm də valə. Həmişə belə. Ora gəlirdim. Ora gəlirdim olsa. Baba, deməli bu günləri Battle-dasan. Həyəcan var. Yox. Artıq bu sənin revanşındır. Neçə ildir bu revanşı gözləyirdin? Haqsızlığa, bütün bu şeylərə qarşı axır ki çıxırsan. Dünya ədalətsizliyə. Sözlərini əzbər öyrənmisən baba? Bəli. Hamısını əzbər bilirsən? 3 raundun 3-ünü də. Çaşmayasan. Yox. Yaxşı baba. Artıq səndən də əlavə 3 dənə battle var burada. Deməli, Omen MC Bass battle-ı yəqin ki sizin battle-dır. Ceyko və Neocortex battle-ında səncə favorit kimdir? Abrato battle-da yəni doğrudan da yeganə battle-dır ki, bəlkə bu 8 battle içində yəni qalibi favorit seçə bilməyəcəyim battle-dır da. Doğrudan yəni... sən Neocortex-ə qalib gəlmisən əvvəlki battle-larda. Yəni sən Neocortex-dən bir battle-da olmusan. Səncə Ceyko bu günləri Neocortex-i uda biləcək? Ciddi hazırlaşsa, hə, uda biləcək. Çünki dediyim kimi ikisi də elə güclüdür ki, bir-birlərinə hansı ciddi hazırlaşdı məsəl ordadır da. İndi bir dənə sual verim. Əgər Neocortex Ceykonu utsa, o deməkdir ki, sən Ceykodan güclüsən. Məcursan, ciddi sual verirəm. Söyüş söymə, xahiş edirəm. Yox, mən söyüş söymədim. Yəni elə çıxır onda. Elə çıxır. Mən ümumiyyətlə az rəngdəki hamıdan güclüyəm. Doğrudan deyirsən. Yaxşı. Bəs Tibu zigzag battle-ında səncə o da revanşlı sim battle kimi. Səncə burada fərqli olacaq? Hə, mən zigzagın qalib gələcəyini düşünürəm. Zigzagın. Bəs Qəza Feyzi battle-ında halbuki sənin üçün bir Qəza Feyzi yox, Mike Cümə Feyzi. Mike Cümə Feyzi üzr istəyirəm əslində. Başda bir həyecanlıyam. Mike Cümə Feyzidə də Feyzinin hələ heç bir battle-ını görməmişəm də. Yəni sən Mike Cümə'yə də qalib gəlmisən. Bəli, bəli. Onda belə çıxır ki, Mike Cümə Feyzini utsa, avtomatik sən Feyzini də udmuş sayılırsan. Bəli, bəli, bəli. Elə çıxır. Və... amma ki, dediyim kimi, Feyzini ümumiyyətlə heç trekini də eşitməmişəm. Yəni dediyim... sürpriz gözləyirsən. Hə, orada yəqin ki, belə favorit kimi Mike Cümə'yə görə bilərəm ki, görmüşəm nəyinisə. Onu heç nəyini görməmişəm, sürpriz olar da. Mike Cümə'nin ən güclü batlı sən cansıdır. Məncə Mike Cümə hələ güclü battle eləyə bilməyir. Məncə karatlandı. Şey deyirdi ki, əgər deyir, karatlan battle-da Mike Cümə gəlməsəydi, karat udacıydı da. Bir dənə eşitirsən, qəza ilə kimdir battle-da? Necə görsənirəm, brat, kamerada? Sual verdim əlbəttə ki, qəza ilə kimdir battle-da? Qəza ilə kimdir battle-da? Qəza ilə ASAP Gold. Bu gün deyil o, yox, bu gün deyil. Sabahlarıdır. Sabahlarıdır, çox sağ ol baba. Sağ ol. Bu gün uğurlar arzulayıram sənə, mənim əkin. Ürəcəyimsən. Üzr istəyirəm, bir dəqiqə uğraya bilərik Rəşad müəllimi. Qəza salam üçün birinci xoş gəlmisən. Bu günləri sənə uğurlar arzu edirəm. Bu gün deyil, sağ ol. Ha, biz zaps çəkirik də, gələ televiziyadır da burada. Sağ ol, minnətdaram. Deməli, bu günləri 4 dənə başqa bir battle var. Aha. Biz soruşuruq favoriləri. Deməli, Tibu zigzag battle-ında favorin kimdir? Əslində, ikisindən də belə tanışsan sənətində çox yaxşıdır. Amma ki, biz yəni MC-lərə qabaqcadan demişik ki, başqa MC-lərdən soruşacaq subyektiv fikir, heç kim incimir, hər şey yəni normaldır. Sırf sənin favorin Tibu zigzag battle-ında kimdir? Sırf favorim Tibu-dur. Tibu-dur. Yaxşı, ikinci battle-ımız MC Bass Omen, bu da revanş battle-dır. Burada favorin kimdir? Burada güman edirəm ki Omen öpürəm bro. Yaxşı, Tibu zigzag battle-ında kimdir? Təsdən deyir zigi. Mike Cümə'ni tanıyırsan? Tanıyıram. Bəs Feyzini? Aqsaqqallı qardaşım. Bəx deyirəm ki, şeydir, bu gecə Fidana qoşulanına bu da səsi rəngləyib. İndi gecəm o yana, Ramil Avran oxşadır özünə. Mike Cümə yoxsa Feyzi? Feyzini tanımıram. Mike Cümə'ni çoxdan tanıyıram. Onun, yəni, belə deyək də, verse yazma qabiliyyətini artıq bilirəm. Məncə Mike Cümə. Amma hərçənd o birisi MC-ni tanımıram, eşitməmişəm. Bəlkə də yanıla bilərəm də, ola bilər. Ola bilər, hər şey. Battle-dır da burada. Nə oldu, oldu. Və bu günün favorit battle-ı sayılır. Bir çox MC-lərdən soruşduq. Ceyko və Neocortex battle-ı. Bu battle üçün çox maraqlıdır ki, favorin kimdir? İkisini də tanıyırsan. Hər ikisini tanıyıram, amma Ceyko, belə deyək də, o bizim tərzə daha yaxındır və bizim dalğanı daha çox, daha tez başa düşən MC-lərdəndir, gənc MC-lərdəndir. Yəni ki, Ceyko deyirsən. Bəli, bəli. Sən özün kimlə battle-dasan? Mən ASAP Gold-la. ASAP Gold.
uğurlar sana. Mən də səninlə eyni fikirdəyəm. Bəli, budur. Bu oğlandır. Bu. Fidanın kuruğu. Bax. Saqqala baxın, saqqala baxın. Yalnız rəngləməyi kimdən öyrəndiyini bilirsiniz. Rəngləməyi kimdən öyrəndin? Mark, sənə bu günlər uğurlar iş növbədə. Səndən əlavə 3 dənə battle var. Mən onların favorilərini soruşmaq istəyirəm səndən. Bu zigzag battle revanş olaraq səncə bu gün kim aparacaq? Bro, yəni mən Ziginin tərəfində duracağam və Zigiyə tərəf, yəni pərəstiş eləyirəm. Amma güclü olan aparsın da polibomu. Amma yəni ki sırf sənin üçün. Mən istəyərdim yəni Zigi. İstəyərdim ki Zigi aparsın o battle. Möhtəşəm. Yəni də Zigi ümumiyyətcə məktəbidir də burada özün bilirsən yəni ki 2009-da birinci zapisimə Ziginin yanına girmişəm. Rap sevgisini o mənə gətirib və bu gündən uduzmağı mənə qarşı haqsızlıq olar yəni ki. Yəni mən uduzum o uduzmasa belə. Dvijdi ayırda. Bəs MC Bass Omen battle. Sırf sən MC Bass'la battle'da olmuşsan, mən də Omen'la battle'da olmuşam. Ona görə biz bu sualı sənə eminlə yumvalayıram ki, MC Bass yoxsa Omen? Mən istəyərəm. Yəni əgər bir dənə üzr istəyirəm. Bir dənə ora fırlat. İndi fırlat bura. Hə, okey. İndi fırlat bura. Başını bırax, o adam deyil. Deməli şeydir, MC Bass yoxsa Omen? Murat, əgər Omen gəlməsəydi. Qrupdan qaliblər çıxırsa, yəni mən Omeni istəyirəm. Omeni istəyirsən? Yes. Niyə ki, MC Bass'la təzədən revanş istəmirsən? MC Bass'la revanş istəyirəm ya yox söhbəti deyil, amma Omeni istəyirəm. Omeni daha çox istəyirəm. Hə, çünki o, Murat, mənim üçün yəni, çox bomba battle MC'dir. Maraqlı eksperiment olar. Olsun. Və bu günə favori sayılan battle-lardan biri Jayco Neo Cortex battle-dır. Hər ikisinə də bilirəm ki, yaxınsan. Çox maraqlı olardı ki, favorin kimdir? O battle-da əslində çox qərəzsizdir. Yəni, bilmirəm. Çox belə, hə, heç nə. Niçiyə? Bilmirəm, Murad. Yəni, niçiyə yoxdur da. Battle elə şeydir ki, niçiyə yoxdur. Amma, Murad, haradasa nəsə proqnoz eləyə bilirsən, amma haradasa baxırsan ki, belə bilinmir axı nə olacaqdı orada. Var elə şey, hamının paçda eyni şey dedi. Yes. Sən indi bu günləri Feyzi ilə battle-dasan. Belə Feyzini tanıyırsan falan, belə eşitmirsən treklərini, ya battle-ın zadını, nəsə belə bir şey eşitmirsən? 3-4 dənə trekini eşitmişəm. Bir dənə canlı çıxışına baxmışam Seydə. Bronx Yer 6 collaboration-ında, yəni orada baxmışam bir dənə canlı çıxışına və belə Instagram vasitəsilə söhbət eləmişik qardaşla. Çox bomba, çox əjdaha uşaqdır. İnşallah ki, hələ oyunla da battle-da biz də qalib olan aparar. Yəni çünki o qalib, o da qələbəyə layiqdir, mən də qələbəyə layiqəm və görə inşallah nə olur. Uğurlar sənə. Bu gün partlar keçsin. Saqqalını gördün səncə. Kadero. Bu günləri 4 dənə battle-ımız alacaq. Tipi zigzag battle-ını qoyuram qırağa, çünki o sala bilirəm ki, cavab verməyəcəksən. Niyə ki? Yəni də istəmirəm o cavab verəsən, çünki mən bilirəm. Tipu. Mən dedim də, yəni bilirdim ki, tipu deyəcəksən. Maraqlı olan odur ki, MC Bass yoxsa Omen? Hə, bu maraqlıdır. İkisindən də aram var, yəni belə tanışdığı zadı belə, yoxsa ancaq virtual? Omenlə yaxşı münasibətim var. MC Bass da güclüdür, amma mən istəyərdim Omen olsun. Yəni bu revanşdır da. Hə, bilirəm. Mən istəyərəm Omen olsun da yəni. Çünki Omen MC Bass nə bilim, divar da gəlib bir yerə qədər, amma Omen məncə hələ layiq olduğu yeri gəlib tapa bilmirdi. Bu günləri onun üçün şanslıdır da. Yəni istəyərəm hə Omen olsun. Yaxşı. Bəs 3-cü battle Neo Cortex yoxsa Jayco? Bu sual çox maraqlıdır yəni. Mən o battle-da favorim Jayco-dur. Jayco-dur. Amma Neo Cortex-i bəyənirsən? Haradasa, hə, hamısı yox, belə də, hə. Yəni ki, battle-larına baxmışsan, MC Bass'la bir dənə battle olmuşdur kəlli-kəlliyə də. Hə, baxmışam, tərzini bəyənmirəm də, yəni, amma yəni, MC-dir də, yəni, eləyir. 100 sayı və ən axırıncı battle, bugünün favori battle-larından sayılan Mike Cümə Feyzi battle-ı. Feyzini tanıyırsan ümumiyyətlə? Yox. Bəs Mike Cüməni? Hə, belə tanıyıram, indi prosto da saqqalın istiriyozunu zadır. Saqqal özü bilər, prosta indi nə bilim, qardaş bir belə atmosfer var ki, yavaş-yavaş gələnin, qabağa gələnlə bir əvvəlin tanımı. Hər, var, elə mən də razıyam. Ləzzət eləmir açıq, burada salamız adı adama elə verirlər ki, elə bir qardaş yəni, dünən bizim studiyalarda yığılan uşaqlar da. 100 saat, o nəyin ki, burada o vetsin olub olacaqda da, nəyin ki repdə, yəni ümumiyyətlə hər yerdə belədir. Ona görə Feyzi deyirsən də, belə tanımaya. Hə, tanımaya. Qoy olsun Feyzi. Öpürəm qadrı, çox sağ ol.
Ooo, bu öz aparacağım, mən yox, mən yox, öz aparacağım. Vaxo, zəhmət olunsa proyektdən nə gözləyirsiniz? Deməli, bu günləri 4 dənə battle var, 4 battle-dan favorilərim var, Ziggy tipi battle var bu günlə. Ziggy şəhərdə xasladı. Bəli, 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 Ziggy indi görə battle-da nətər olacaq. Sənin fikrinizə barəm, zigzag yoxsa tipi udacaq bu günləri? Sırf subyektiv fikrimi soracaq. Məncə bu gün Azərbaycan rapi udacaq. Azərbaycan rapini? Ya da Azərbaycan rapi vetrin olsa ucuzu, Ebrar. Hara vurracan ucuzurum ya. Tipu yoxsa zigzag? Ya da pas? Bilmirəm. Ha? Şey, koeffisiyent nəsədir? Koeffisiyent ikisinə də 2 verir. 2 verir. Onda ərəsinə 10 manat. Ya da bəlkə niçiyə oldu, yandıracaqsan axı. Yaxşı, MC Bas yoxsa Omen? Omen. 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 Zapsa gəl, yanbana gəl. Yo, ona görə, yaxın qardaşdır. Yaxşı, gələ, zapsa gəl. Yaxın qardaşdır, yo, olay. 30 manata görə satma MC Bası burada. Sən öl, elə söhbət yox. Yaxşı. Sən öl dedim. Mike Cümeni tanıyırsan? Tanıyıram. Bəs Feyzini? Tanıyıram. Səncə Mike Cümə yoxsa Feyzi? Mən Mike'a balet eləyirəm. Mike'ı saqqalı görmüsən? Yox. Görsən bu fikri bir dəyişəsən. Oradan. Ya məncə Mike aparacaq çünki Mike Azərbaycan rapində mən tək-tük MC-lər var yeni yetmələrdən. Yeni yetmə özür 15 ildə rapdədir. Məncə dəqiq Mike. Dəqiq Mike. Bir dənə də qaldı axırıncı sualımda verim. Neo Cortex yoxsa Jayco? Bula. Jayco. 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 Çox sağ ol Balik. Var ol. Mikrofonu qaytar. Çörəyim əlimlə ala. Zigzag küçədə hasladı. Bağışla qardaşım söhbətimizə girdim. Üzr istəyirəm. Bir qısa müsahibə alacağım səndən. Buyur, buyur, bura. Ziggy, birincisi sənə uğurlar. Sən bu gün revanşdasan. Birinci sualım odur ki, Tibu yoxsa Zigzag? Hə, Ziggy. Ziggy şəhərdə hasladı. 100%. 3 dənə əlavə battle-da var. Favorilərimi bilmək istəyirəm, Ziggy. Omen yoxsa MC Bas? Bunlar da revanş battle-dadılar. Ha, maraqlıdır. Birinci battle-da kim aparıb? Omen aparıb, amma dedilər ki, görə müsiflərin səhv qərarından görə. Ümumiyyətlə, o battle-dan bir şey demək istəyirəm. O battle niçəyə qutarmışdı. Əlavə vaxta getdilər ki, freestyle. Battle-da ümumiyyətlə belə şey var. Yəni, battle-da qutarır, qalib seçən millər deyirlər, hərə freestyle-dır sən. Over time, o bilirsən necə bir şeydir. Boksda, ringdə çıxır iki rəqib. Niçəyə verirlərsə 12 round, 13-cü round da verilir ki, o, bu da axırıncı round olsun da, yəni göstərici olsun. Nə bilim, ola bilər əslində freestyle-da, amma baxır MC-yə, qəbul eləyən var, qəbul eləməyən var. Yəni, Omen yoxsa MC Bas? Məncə, Omen. Omen, ikinci dəfədə yenə də Omen aparacaq. Yəqin ki, yəni. Jayco in the building yoxsa Neo Cortex? Jayco kim? Jayco in the building. Səhv deyə bilərəm, biraz tuşqa bağlasın. Bir də Neo Cortex. Neo Cortex. İkisini də tanıyırsan? İkisini də tanıyıram, amma biraz elə bir Jayco daha müasirdir, daha çox musiqidir. Yəni Jayco? Amma Neo Cortex də babadır. Mike Cümeni tanıyırsan? Əlbəttə. Bu gün görmüsən onu? Onun saqqalı. Cırıldı mı? Mən deyirəm ki, eşsə, bu fidana qoşulanına o başını sadəcə qalıb, bu da saqqalını qalıb. Eyni stilistin yanına gedirlər. Mike Cümeni yoxsa Feyzi? Feyzi, açığı Feyzi bilmirəm kimdir, tanımıram. Yəni, yəqin keçirtmişəm, amma Mike Cüməni çoxdan tanıyıram. Azı bir 10 il var da tanıyırıq bir-birimizi. Studiyada tanış olmuşuq. Mike Cüməni versini eşitmişəm. Məncə çox əcdadır. Mike Cümə şübhəsiz ki. Mike Cümə dedi ki, mənim ilk zapsimi zigzag götürüb. Ona görə məni ilk dəfə rapə sevdirər, odur. Mən sənə bu hərəkət və görə Ziggy, yəni sən heç sağa bağışlamayacaq. Niyə onu? Ümumiyyətlə, yəni Mike Cüməgilin kurgu çevrəsi çox babat rapirlərdir, yəni çox ləzzət edirlər uşaqlarını. Uğurlar Mike Cüməyə də həqiqətən çox bomba hazırlaşıb. Şübhəsiz ki, yenə də deyirəm o Mike Cümə tərəfdəyəm, bomba kimi dəyişir. Ziggy, bugün çaşmı yazsan? Bilmirəm, Murad, söz verə bilmərəm. Doğrudan deyirsən, onda yavını çaşarsan, uğurlarsan. Yo, yo, qara çıxırda hasıl hara qaçırsan, səni tutdum mə, hara qaçırsan. Deməli, yo, bu günləri 4 dənə battle olacaq. Sən özün birinci sual vermək istəyirəm ki, nəyə görə belə battle-lara qatılmadın? Yəni, təklif gəlməmişdi, yoxsa özün istəmədin? Təklif gəldi açığı, mən hələ ki düşünürəm ki, lazım deyil. Yəni, amma gələcəkdə ola bilər. Təbii ki, 100%. Gələcəkdə ola bilərsə, oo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 
Ben gerçekten hayranıyım bu herif. Bunu mu? Evet abi. Eyvallah. Abi bu riff diyebilir miyim bence? Ya Kravis bana bunun klibini izletti. Böyle izledim.
Karaçukur'da hasıl. Evet, Snoop Dogg'un bir attitude'u vardır. Böyle onu görürsün ve dersin ki tamam yani. Hani yıkılmaz Snoop Dogg ama bu kilosuyla alakalı değil. İşte bu adamda da aynısı var ya. Yani. Abi bu para mı vermiş bunu böyle tarifliysen yoksa öyle böyle de. Önden verdi. Yo yani bu o kadar cüzdan etkiyen değil. Yani belki de saf sağlarsan bunu şimdi alsan. Konuşmuş kadar mıydı? Ne kadar konuşmuştuz? 3500. Azerbaycan manatı yoksa Türk lirası. Dolar, manat, dolar. 8 ile çarpıldı. Aa, yandırdı. 1 manat 8 TL. 3500 ne kadar lira onda? Demeli 24. 8 aldı 20. Bana 30 kağıt para yapıyor neredeyse. Normal ne pul eliri ya. Tabii iyi ezilir yani. 2-3 gün takılırsın güzel. Abi bugün 4 tane battle olacak. Tanıyorsan mı MC'leri? Sadece EP'yi biliyorum. EP'ni? Evet. Aslında bilmememde avantaj oldu. Çünkü aynı zamanda jüri koltuğunda oturacağım. Ve gerçekten insanların oradaki enerjisi, flowları, birbirlerine karşı verecekleri mücadele acayip heyecanlıyım. Ortam çok keyifli. Abi sen bir de yani Azerbaycan punchlarını zaten başa düşürsen, yani sırf Azerbaycan dilini temiz başa düşürsen de. Çok temiz başa düşüremiyorum ama yanımda birisi olacak bununla alakalı ve ben merak ettiğim her şeyi soracağım ona. Ama benim oradaki görevim daha çok gerçekten oradaki attitude. Çünkü bence rap yapmak sadece söylediklerinle alakalı değil, kullandığın beden dilinle alakalı, işte yaptığın flow'la alakalı, aynı zamanda orada sarf ettiğin duruşla alakalı. O yüzden ben biraz daha bu taraflara eğilmeyi düşünüyorum. Güzel. Abi bu Türkiye'de falan battles adam olmur diye sen hiç kafanıza çıkma. Niye? Olmaz. Dünger çok üşengeç. Yo yani şey hiç planda evvel de olmuyor yoksa ümmiyet de olmuyor. Eskiden bizde bir dönem freestyle battle'lar vardı. Gerçek doğaçlama battle'lar. Niye bağlandı biraz? Freestyle diyen kalmadı. Ya çünkü Türkiye'de çok daha ekonomik bakıyorlar bu işe. Yani ortaya bir fark koymak ya da böyle kültürü yaşatmak gibi bir kaygı maalesef bizim coğrafyada kalmadı. Money talks. Bəs indi məsələn Azərbaycan Türkiyə battle eləsək, məsələn bizdən ən güclü MC-ni gətirsək, bir-birimizi anlayamayız. Hər şeyin önündə. Hər şey. Yo, mən biz təmiz başa düşürük türklərini. Yəni belə danışmaqda ləhcə də olsa, amma təmiz başa düşürük. Biz Azərbaycandan ən güclü MC-mizi gətirsək, Türkiyədə battle MC kimi təklif edərsiniz? Vallahi sana şöyle söyleyeyim. Ben bir kişiyi oradan sahneye koymak zorunda kalsam Allame'yi koyarım, işiniz zor olur ama. Onu söyleyeyim. Allame de gerçekten canavar gibi bir battle MC'dir. Yani. Zor yani işi zor. Koy pasteri. Ha? Koy bizdeki pasteri. Zor şey. Zor yani. Çetin. Evet. Abi oyunun bir defa demeli televizyada işleyirəm ben. Bir defa pult getirdi Türk kardeşlerimiz. Bizde de bir aksakal var 45 yaşlı da. Diyor ki bu pultu örgədir de bize. Diyor ki abi bu zor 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 bu da başa düşmür. Diyor abi bu ne zor diyor. Hiç de başa düşmür abi. Abi çok sağ olun. İnşallah uğurlarsa da. Çalış, düzgün karar ver. Çünkü burada sef karar verirsen sen komentlerde söyleyecekler abi. Yani bu bizde Azerbaycan beladı. Oldu abi, uğurlar. Şad oldum tanışa. Demeli abi, bunu kırdık Ersan. Demeli 4 tane bugün battle'ımız var. Tibu zigzag battle'ında favorin kimdi? Yani rahat at çekebilirsen. Biz MC'den hamısına demiştik ki, sırf başka rapperler at çekeceksen incime yoktu. Sırf bu istir bunu, bu istir bunu. Tibu. Ooo, Tibu zigzagda Tibu. Yaxşı, bəs MC Bas Omen? MC Bas. MC Bas, nəyə görə MC Bas? Çünki açığı Omen'in elədiyi rap mənə xitab eləmir şəxsən. Yani İnciməsin, amma xitab eləmir. Battle'larına baxmışsan da, amma ona belə. Mənim battle'ına baxmışdı. Məni udub, yala. Məni udub Omen. Səni yiyib bura. Məni yiyib o heç də. Üçüncü battle'ımız Mike Cümə ilə Feyzi. Bəli. Feyzini tanımıram açığı, qaqaşı bilmirəm. Mike Cümə çox istəyirəm. Mike Cümə deyirəm. Mike Cümənsən. Və sonuncu battle bugünə Jayco Neocortex battle. Mən bilirəm ki bu imini bu axıra saxladı. O battle'a görə gəlmişim. Mən bu sualı axıra saxladım. Çünki bilirəm ki həm o tərəf, həm də bu tərəf. Amma bir ad çəkməli olacaqsan. Jayco. Belə şey olmur. Jayco'nu tapmışıq. Var orada hər şey. Jayco'nu tapmışıq. Jayco. Çox uzatmayacağım. Good gang, the Shibo Jayco in the building. You don't know. The swag, swag, swag. Cabra. Deməli bu günləri iki dənə yaxşı oğlanın arasında bir dənə arzu tuturam ki, hər kisi qalib olsun. 3-4 dənə sualım var hər kimizə də. Deməli bu günlərdə 4 dənə battle olur. Jayco Neocortex-i çıxmaq vaxtına 3 dənə əlavə battle var. Favorilərinizi soruşacağam. Tibu yoxsa zigzag? Tibu. Tibu yoxsa zigzag? Brad, mən belə suallara cavab verməyəcəm. Baş hərf. Quruz atma, brad. Zigzag deyir Jayco. Bir dənə üzr istəyirik, bir dənə üzr istəyirik. Deməli, MC Bas yoxsa Omen?
MC Bass deyir, MC Bass deyir. Ha, Omen deyir, Omen deyir, Omen deyir Ceyko. Və sonuncu battle-ımız Mike Cümə yoxsa Feyzi? Buna heç olmasa cavab ver. Feyzi Cümədə. Feyzi Cümədə. Axırıncı sual bıraxıram sənə. Ceyko yoxsa Neo Cortex? Ceyko in the building, if they know absolutely in the building, young slag. Baş dəmir, gəl. Gəl, gəl, baş dəmir. Maşın ustası. Bəli, maşın ustası. Maşın ustası BMW. Alverti, diskləri Gürcüstandan alıb baha qiymətə satan oğlan. Mən sən deyirsən. Hə, mən deyirəm. Bu deyil. Başqa adamla söhbət eləyir. Tibu zigzaga Tibu dedim bəli. Bəli, bəli, bəli. Ceyko in the building yoxsa Neo Cortex? O Ceyko. Yaxşı, MC Bass yoxsa Omen? Bu dəqiqə bu suala cavab verməmişdən qabaq MC Bassla bir qrupda olmusan, Omenlə də bir rayondansan. Hə. MC Bass yoxsa Omen? Brat. Birini denəndə, yəni sırf heç olmasa 0.1% ilə kim? Brad, baba. Baba. Yəni. Baba, MC Bass yəni. MC Bass. Mike Cümə yoxsa Feyzi? Feyzi. Feyzini tanıyırsan? Brad. Yox, amma Mike Cümə. Yo, tanıyıram çünki bir həftə bundan qabaq zapsiyə gəlmişdi Olivansa. Hə, yəni zapsiyə götürdü. O smarta görə deyirsən, hə? Səs seçsənləri belədir. Bu da o deyil, getdi. Ha, deməli Rızadır bugünkü qonağım. Qonağa bax bir də. Rıza 4 dənə favorimiz var. Aha. 4 dənə battle-ımız var və 4 dənədən favori Tibu yoxsa Zigzag? Tibu. Nəyə görə Tibu? Bilmirəm, nəsə elə hiss eləyirəm. Belə favorit deyil, bu olsun mənə görə, yəni bu olacaq. Məncə, mən elə fikirləşirəm. Ceyko yoxsa Neo Cortex? Ceyko. Oo. Xal oğlumdur mənim. Atacaq belə çıq çıq. Doğma xal oğlumdur. Sənin nə iş be qalır? Yox, mən dəqiqləşdirməliyəm, jurnalist. Sonra danışarıq. Yaxşı. MC Bass yoxsa Omen? Çox maraqlıdır. Ha, bilmirəm. Yo, bilmirəm, sayılmır. Neytralam. Məncə ikisindən də aram var. Var ikisindən də aram var. Dedə bilmirəm. MC Bass udar məncə. Udar. Mən elə fikirləşirəm. Yaxşı, Mike Cümə yoxsa Feyzi? Feyzini tanımıram. Aha. Mike Cümən də bilmirəm, yəni. Bilmirəm, yəni orada kim udacaq, qoxu mən heç Feyzimə də deyil. Saqqalını görmüsən Mike Cümə? Yəni. Yox, görməm. Görməmsən? Yox. Bax məncə cırlasın. Göstər də. Göstər səni, görsən cırlasan cümlədə. Qurban arzulayıram amma hamısına, hər birinə. Yəni 8 nəfərin 8-inə də, sabahki 8 nəfərin 8-inə də. Sən özün niyə batla çıxmırsan? Təşrif gəlmir yoxsa? Mən qaqaş demişəm də, qardaş demişəm. Dedim gedin vaxt və müraciət eləyin. Aha. Gedin qabağına qoyun 10 minlə başlayaraq qiyməti. 20! Yəni o başlayaraq, 10 minlə başlayaraq. Kimi istəyirsiniz altına sıçdırım nəzərdə. Sonra başqa bir şey edəcəm də. Öpürəm. Təmirəm 3 dənə sualımıza cavab verin. Qırılıb gedir abi. Tima, bu məkanda uduzmayan tək adamsan sən hələ ki. Göz dəyməsin. Qardaş kimi deyirəm sənə. Tibu zigzag batını soruşmayacağam çünki mənası var. Artıq 3 batın. Prodüserdir Kadero. Deməli 3 dənə əlavə batıl var. Favoriləri soruşmaq istəyirəm. MC Bass yoxsa Omen? Özdə bu revanş battle-dır. Sən burada Müsif olmusan keçən battle-da. Bu battle-da səncə favorin kimdir? Belə deyim də, kim nə cür yanaşıbsa, bu battle elə bir şeydir ki, lotereyada kim nə cür yanaşırsa elə də aparır. Ümumiyyətlə demək istəyirəm, başqa battle-lar mənə maraqlı deyil. Bir dənə şey demək istəyirəm. Bu gündən sonra, bu battle-dan sonra mənə fit çalan adamlar mənə alqışlamağa başlayacaq. Məncə bir dənə bunu demək istəyirəm və sələ. Qutaraq burada. Pik, pik. Pik patladıq. Gəl yaxınlar. Həkim AKA Tony, Cavid, bu günləri 4 dənə battle var. Favorilərini soruşmaq istəyirəm. Tibu yoxsa Zigzag? Mən ikisini də çox istəyirəm, amma bugün Tibu deyəcəm. Tibu deyəcəksən. MC Bass və Omen başı, bunları tanıyırsan Cavid. Sən biraz hər köhnələrdənsən, təzələri çox tanırsan. Biraz tanıyıram. MC Bass o mənə oxşayan John Burşaqdır. Omen də o şey söyüşlü şeylər edirdi. Instagramda. MC Bass deyirsən. Mike Cümə. Saqqalını görsən cırlasa hələ bayaqdan deyirəm. Mike Cümə yoxsa Feyzi? Ola işi də sənəti tanımıram. Ona görə 7 koeffisiyent kimdədir? 7 koeffisiyent Mike Cümədədir saqqalına görə. Hə, onda Mike Cümə. Çünki 7 koeffisiyent gəlir, hə? Hə, gələndir. Və 4-cü battle var, Ceyko in the building ilə Neo Cortex. Məncə bu günün favori battle-ıdır, bilmirəm indi sən onları bilirsən, bilmirsən. Başı tanıyırsan bu ikisini? Hə, ikisini də tanıyıram. Və onların əvvəlcədən də battle-ları olub, obisi battle-plaşatqada. Səncə bu günləri favorin kimdir? Mən
именно bu battle'da, məhz bu battle'da. Mən heç heçə deyərdim. Heç X gələcək. X gələcək, 3-10 qayıb. Çağda ümumiyyətlə Aura zad bəyənirsən. Aura bombadır. Mən deyirəm ki, bizi vaxtı elə şeylər yox idi, amma sənət var idi. İndi ümid edirəm, belə şeylər də var, sənət də var. Tək olsun da, biz də ona şey edirik. Çox sağ ol, Cahid, var ol. Gladio Medianın Gladio Medianın ən belə peşəkar reper, soundtracklərin yazanı, mənim topaz atan qardaşım, mənim canım ciyərim, Natonium Kaliber görürsüz. Naton müəllim, deməli bu günləri 4 dənə battle var. 100%. Və 4 dənə battle, bir dəqiqə səbirli olaq qardaşım. 4 dənə battle var və favorilərimi soruşmaq istəyirəm. Elə bu gün sən battle-da deyilsən deməli. Sabah. Amma hazırsan. Hazıram. Hazırsan. Səni soruşmayacağım, onu sabah söhbət edərik. Tibu yoxsa zigzag? Tibu. Tibu? Hətta belə? 3-0, 5-0. 5-0. Nə qədər vurursan? Burad, 100 manat. Yaxşı, olsun, olsun. Ver yüzlüyü mənə istəyirsən. Neokortex yoxsa Jayco in the building? Jayco in the building. Oba, oba, nəsə. Feyzi yoxsa Mike Cümə? Bərabər battle idi. Mike Cümə bunu görmüsən? Gördüm, hə. Saqqalın nətər idi. Rəngi. Bəlkə yeni. Zırıldın gülməkdən? Yox, gülmədim. Niyə gülmədin? Saçımı bir dəfə o rəng eləmişəm. Eyni bərbərə gedirsiniz. Və sonuncu battle qalıb. Feyzi yoxsa Mike Cümə? Bunu dedin, bunu dedin. Kim qaldı orada? Omen MC Bas. Onu soruşmayayım da. MC Bass'dır. MC Bass'dır. Eşitmişsin verslerini. Hı. Yaxşıdır səncə? Yaxşıdır. Bəs Omen'in? Onu eşitməmişim. Onu eşitməmişim. Amma məncə geri dönüşü pis olmayacaq. Zor olacaq. Olsun. Öpürəm səni. Və budur, burada bizim bir dənə də qonağımız var. Məşhur seriyalların məşhur aktyoru Mehdi Sadiq. Mehdi Sadiq mənim, xoş gəlmişsiniz. Bəli, senarist oradan, prodüser oradan. 4 dənə MC-lərimiz var, 8 dənə, 4 dənə batıldı. Tanıyırsan yəqin hamısılarını. Tibu yoxsa zigzag? Tibu. Neokortex yoxsa Jayco in the building? Jayco. Jayco. Feyzi yoxsa Mike? Bunlar tanımarsan məncə, heç birini. Ona görə bu sual verməm. MC Bass yoxsa Neokortex? Həbi bunu da verdim, hə? Yo. Yo, MC Bass yoxsa Neokortex? MC Bass yoxsa Omen? Qatıb qarışdırır bir qardaşım bayaqda. MC Bass. Tanıyırsan deyə ona görə. Hə, laf belə ki, tanıyıram. Verslərini yazmışsan? Yox, dəyməmsən. Bəs Elvinin, Natonun? Aynı arada. Uduzub, Naton uduzub, Naton uduzub. Və blogerimiz var burada, inanmayacaqsınız. Mən özüm bunu görəndə şoka düşdüm. Siz burada nə edirsiniz? Kamil Vəlicanov buradadır. Deməli, bizim bu günləri 8 nəfərdən ibarət 4 dənə battle-ımız var. Bütün MC-ləri tanıyırsınız, çünki hamısını parod edib çörəyimi almışsınız. Burnunuzdan gəlsin! Tibu yoxsa zigzag? Tibu. Neokortex yoxsa Jayco in the building? Jayco. MC Bass yoxsa Omen? Baba. Feyzini parod edə bilərsən, indi baba dəqiqə. Yox. Bəs Mike Cüməni? Yox, ikisində. Və Mike Cümə özü-özün parod edəmir. Mike Cümə yoxsa Feyzi? Feyzi. Tanıyırsan Feyzini? Yox, prosto mənə yaxın gəldi. Mike Cümən karatdan batına baxandan sonra dedin ki, 100 saat Feyzini tanımasam da onu udacaq. Düzdür. Çox sağ ol Kamil, getdik sana. Uğurlaşsın. Bir iki dənə müsahibə sual verir, gedirik də. Buyurun. Siz bundan qabaq battle aparıcısı olmuşsunuz. Bundan biraz elə bir... yəni ki, burada sizi görməyə çox şad olduq. Doğrudan da yəni ki, bu yumruq, bu ənənəvi olaraq, dəmir yumruq, dəmir yumruq olaraq çox şad oldum. 4 dənə battle olacaq Mazi bəy. Mazi bəyə bax bir dənə. Şəxsə yoluna olsun, hər kəsə faydalı. Buranın yəsi var qardaşlar, yəsi kimdir? Yoruldan maraqlı sual gedirəm. Maraqlı sual gedirəm. 4 dənə battle var. Bunlar prosta. Yaxşı. Tibu zigzag. Birinci battle aparıcısı sən olmuşsan, ikinci battle da səncə nəsə dəyişəcək yoxsa? Çox istərdim ki, sizi qinəs eləsin. Aha. Amma biləm ki, Tibu... MC Bass Omen. MC Bass Omen. Görməmişsən özdə olan. Amma yox, ayrı-ayrılıqda battle-larda olublar kəllə-kəlləyə də. Mən prosto həmişə Omen gələndə defakto məsələsi yadıma düşür. Onun üçün MC Bass deyirsən? Yox. Yada düşürsə... Neokortex-dən Jayco da, bura Jay da. Jay? Bu günlərə hamı Jay-dir, yazıq Neokortex. Bura Jay da, yəni. Amma bir dənə də şey deyim, Məlunu nəsə favorit gördüm. Məlun bu gündür batılı? Yox, bu gün deyil, sabahdır. Amma mənim üçün Məlun bu liqada, Nub Saibuddur. İki dənə də, yəni, iki dəfə aşağı yuxarı.
Prasez bəlkə də tanıdığım adamdır, amma maska takıb deyəm, düşürəm izmənə. Bəs buzu tanıyırsan, o da maska takar. Allah bollət, buz, bil sən necə hazırlaşır. Oğraş deyəm, qaqaş canı. Amma məlumlu favoriş görürsən. 100%. Amma buz da yaxşı hazırlaşır. Allah burad, yəni əslixanla olan battledan bu yana, qaqaş bollət, nə 4 dilə, oy bollə. Yəni, çox zor, çox bil. Çox sağ ol, azı, var ol, istirahat elə. Svodkaların atası Drek. Bəli, buyurun, buyurun. Buyurun Battle'da müsifsiz Şamxal bəy. Svodkadayıq. Svodka yox, Svodkadayıq. 4 Battle'ın 4-ündə də müsifsiz. Mən elə deyiblər, yalan deməyiblər. Onda mən sizə favori soruşmaq düz gəlməz, çünki orada səs verəcəksən. Amma kiminsə adını çəkmək istəyirsən? Yox, bacardığım qədər obyektiv olacaq. Obyektiv, kamera obyektivi? Hə, kamera obyektivi olacaq. Amma... Linza olacaq, obyektiv olacaq, belə badi olacaq. Sizdən başqa kimdir müsiflər? Sən tepkidir. Bir də deyirlər Orxan Qarabasma olmalıdır. Özü oturacaq orada. O cibir, deyəsən özü olmalıdır. Bu tepkiyə kim tərcümə eləyəcək bu punch tarzatları? Mən elə gəlir ki, o ümumi performansa baxacaq da. Yəqin ki, indi başa düşməsə amma də. Amma sən nə ilə belə... Mən svodkalara baxacam da, svodka xoşuma gəlməsə. Mikrofonu ağızda tutub ağızda da ağızda. Hədə, hədə. Şamo, sənə uğurlar arz edirəm. Bilsən ki, müsif olmaq Battle'da çox lazımsız bir şeydir. Hə, çox lazımsız. Və çox çətindir. Battle'dan sonra məsləhət o ki, komentləri bağla, komentləri bağla. Mən fikirləşirəm profili bağlayayım. Profili bağla, amma mən inanmıram ki, sənə qarşı kimsə nəsə deyə bilər. Amma çalış ki, Ceyko uçsun. El Faro, Parabin! Bu DJ, o DJ-dir! Bu DJ, o DJ-dir! Abi, bu günləri pultdasan, bu günləri məsuliyyətli işim var. 4 Battle'dan favorilərimi soruşacaq. Tibu yoxsa Zigzag? MC Bass yoxsa Omen? Neocortex yoxsa Jayco in the Building? Feyzi yoxsa... Feyzi kimlə? Mike Cümə yoxsa Feyzi? Öpürəm səni. Məşhur aparıcı Niko, bəli, bəli, bəli. Məşhur aparıcımız, layihə rəhbəri Nicat Niko. Bu şəraiti mənə yaratdığın üçün çox sağ ol. Həmişə istəyirdim, ya aparıcı olum, ya da müsa jurnalist olum, həyəcanlıyam sizin yazıda. Niko, bir aparıcı kimi həyəcanım var bu günləri. Bro, həyəcan yox, məlumatım yoxdur. Yəni ki, burada nə var onu demək? Sağda Diyanan MC adını çək, solda Diyanan MC olmayacaq elə şeylər. O, yox, yox. Tanıyırıq da hamısı, nəyə artist edir? Yox, da indi bəlkə tanımayanlar da var. Tanıdarlar da. Ha, ooo, Arabskoydu da. 4 dənə battle alacaq. Müdürdür. 4 dənə battle alacaq. Favorilərin adını çəkəsən. Yox, yox. Sənə düz gəlmir. Heç olmasa birini. Feyzi yoxsa Mike Cümə? Nə, Burak... Nə bilim. Başı itdi. MC Bas Omen. Burak... Tibu Zigzag. Nə bilim, Burak. İstəyirəm ki, ümumiyyətlə... Yaxşı çəksin. Məndə görürüm, cəmaat da görsün ki... Fanboyluq eləməyək də, doğrudan kim bu battle-da yaxşı idisa, elə o qazansın da təkibə. Möhtəşəm, möhtəşəm, Niko, uğurlar sənə. Çox sağ ol, öpürəm, əlin cibində olsun.